Səncə həyatını dəyişən ancaq böyük qərarlardır? Əslində yox. Həyatımızı dəyişən hər gün təkrarladığımız kiçik vərdişlərdir. Çox qadın deyir, artıq özümə vaxt ayırmalıyam. Zaman keçir, deyir, vaxtım yoxdur, sabah başlayaram. Amma o sabah heç vaxt gəlmir. Sənə bir sir deyim. Əgər hər gün cəmi 10 dəqiqəni özünə ayırsan, hər səhər oyananda ilk olaraq telefonunu yox, özünü dinləsən, hər gün özün haqqında bir gözəl cümlə desən, bir ildən sonra tamamilə başqa insan ola bilərsən. Çünki insanı ancaq böyük qərarlar yox, həm də hər gün təkrarladığı kiçik vərdişlər formalaşdırır. Bugün özünə bir sual ver. Məni daha yaxşı həyata yaxınlaşdıracaq kiçik vərdiş nə ola bilər? Əgər cavab tapdınsa, ona bugündən başla. Çünki böyük dəyişikliklər çox vaxt elə kiçik addımlarla başlayır.